Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli televizor görüşlər. İstiklal xəbərlərimizi görüşünlərini qızğın qarşılamız. Mən Abdullah Yılğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünyada bulub atqan kün tərtibdiki xəbərlərini huzuruna sunuş qırışımız. Qənəmsə diqqətlər ekranımızı bolsun. Şərq Türkistandakı Xitaylar qeçişqi başıldı. Janubiy Xitay səhərlik xəbərləri və Ərgin Asiya Xitayçı bölümü qanalı xəbərlərgə əsaslanğanda Şərq Türkistandakı millətlər münasibətinin kəskirləşişindən təhdid hiss qılğan Xitaylar Amerikada məqullanğan Uyğur kişilik hüquq qanun layihəsinin Şərq Türkistandakı Xitay kadrlarını cəzalaş ehtimallığını bilgəndəyken, qara tizimdəki düşüb qılış qorxunçısı texmə küçəyən. Həm də Şərq Türkistandakı Xitay əməldarlar və puxraları barlıq amallar arqalıq Şərq Türkistandan qaçışqa başlığan. Şərq Türkistandakı Xitaylar gerçi uçuq aşkarı Şi Jinpingə qarşı çıxalmasımı Amma köpünçisi qeçiş arqalıq qarşılıqını bildirgen. Xitaylar Uyğur kişilik hüquq qanun layihəsi icra qılınsa, Şərq Türkistanda lager və bastırış işlərigə qatnaşqan, həmkarlaşqan əməldarlar və texnik xadimlarının mı qarı tizimdəki düşüb, onlarının Amerikadiki və Şərq Türkistandakı iqtisadi sodisi uruq tuqqallırgıcı təsirgə uçuraydıqallıqıdın qatdıq əndişi qılgan. Xitay Memleketik Siyasi Büronun daimi əzası Wang Yang Şərq Türkistan xizmətigi məsul bulub, 2018 yılı 4. aydın hazır qədər 3 qıtım özü bivası Şərq Türkistanı gözün keçirgən. Wang Yang siyasi bürodiki 4. orundaki kişi bulub, onun bunca qısqı vaxt içində Şərq Türkistanı köp qıtım berişi vəziyyətinin nə qədər kəskirlikini çüyəndirib belidikən. Əkvaldın xəbərdar kişilərinin eytişcə, Wang Yang yıqınqı bir qıtımlıq Şərq Türkistan xizmətlərini gözün keçirgən deyikən, Şi Jinpingə bir dokulat sunğan bulub, dokulatda hazır Şərq Türkistan məsələsi də Xitay kommunistlərinin siyasətigə Uyğurlarla narazı bolmasdan nurgun Xitaylarının mı razı əməsdikini. Şu səbəbdən Xitay kadrları yəki puxraları bolsun, barlıq amallar bilən Şərq Türkistandan qeçişqi başlığanlıqını tilğa alğan. Xitay dairələri bu səbəbdən Şərq Türkistan nüfusuğa ötüp bolğan Xitaylarının nüfusunu Xitayğa yötkəş xizmətlərini toxtatqan. Uyğurlarının təcrübə obyekti qılınıbatqanlığı ilim-fən sahəsində küçülük inkas qozğudu. New York vaxtı gəzi torunun 5. dekabrdiki xəbərdə bildirilişə, Xitayının Uyğur, Tibet və başqa millət xalqını nişan qılğan gen tədqiqatı xalqara ilim-fən sahəsinin küçülük qarşılıqıqı düş gəlgən bolub, nurğun alimlar Xitay dairlərinin kündün-künügi zoruyuvatqan ilim-fən nəticələrini xalqını bastırış üçün işiltişi mümkinlikidən agahlandırmaqda. Springer Tabiat Jurnali və Veli Jurnalından ibarət iki xalqaralıq ilim-fən jurnali Uyğur, Tibet və başqa azsanlıq millətlərə əlaqədar burun elan qılğan ilmi məqalələrə qaytadan qarab çıxdığını bildirgan. Bu ilmi məqalələrini Xitay dairələrinin qollışığı erişkən Xitay tədqiqatçılar yazğan bolub, məzkur iki jurnal tədqiqat obyekti qılınğıçılarının öz razılığı bilan bolğan bolmaganlığını dəlilləydiganlığını bildirgan. Dünyaga məşhur təbiət jurnali bu səyşənbə bilgəlik professor Yves Moreau-nun məqaləsini elan qılğan bolub, məqalədə dünyadakı barlıq nəşriyyat orqanları Xitayının bexatərlik orqanları bilan əlaqəsi bolğan tədqiqatçılarının ilmi məqaləsini qaytırıb ötüşkə çağırğan. Moreau qatarlıq alimlar Xitayının qanun doktori bahalışığa alaqadır tədqiqatlarının mutlaq köp qısımının Uyğur və Tibet qatarlıq millətlərə mərkəzləşib qalğanlığını Onun üstəgə, bularda asaslıqı Xitay bixatərlik tarmaqlarının türtkilik rol oynavatqallıqını bildirgən. Mənim buluşa 2011 yıldan 2018 yılıqıcə Xitayının bu sahədiki tətqiqatıqı alaqadar 529 ilmi məqalı elan qılınğan bulub, bularının təxminən yerimini saxçı tarmaqları, hərbi qısım və ədliyə tarmaqları birlikdə püttürgən. Ondan başqa Tibetlərgə alaqadar tətqiqat Xitaylarqa qarıqanda 40 həssə, Uyğurlarga alaqadar tədqiqatlar Xitaylarga qarıqanda 30 həssə artıq bolğan. 2016 yılı elan qılınğan Çıray Tunuş Texnikisiga alaqadar bir ilmi məqalə 140 minga yaqın Uyğurnın Çıray əvrişkisi asasıda yazılğan bolub, məqalə avtori bu sürətlərinin poiz istansisi və mal setibeliş orullarda xatırlanğan kimlik və kameradiki uçurlardan kəlgəlikini bildirgən. Amma məqalədə tədqiqat obyekti qılınğan Uyğurlarının ruxsını alğan almağanlıqı haqqıda toxtalmağan. Xitayning Sharq Turkistondagi jinoyatlari ilm-fan sohasida kuchlik ingaz qo'zg'ab kelgan bo'lib, bu yil 2-nji oyda gen tadqiqoti uskunalarini ishlab chiqaruvchi danliq shirkat Thermo Fisher shirkati aslahalarini Sharq Turkistonga kirgizishni to'xtatganligini, faqat Xitoy o'lkalarini ta'minlaydiganligini bildirgan edi. Ma'rif jamiyatida oylik kengash yig'ini ochildi. 6 dekabr Sharq Turkistan Ma'rifa Hamkorlik jamiyatining oylik shura yig'ini jamiyatning chapidagi markazda o'tkazildi.
Кеңеш жиғыныға жәмиятның барлық әзалары іштірақ қылды. Жиғын Махмудчан қарымның Құран-ы Керім тилаваты білен башланды. Жиғынға жәмиет баш катипі Абдулахат Абдурахман риясатчылық қылды. Жәмиет раисі Хидайтулла Оғызхан жиғынды сөз қылып, Еуропа сапарының нахайты оңышлық болғалықыны, бұныңден кемі бұғыл сапарларыны давамлаштырдығалықыны білдірді. Ва бүгін бір тараптан Шарқ Түркістан давасы халықарады мұхим күн тәртіпке келіп, зор ілгерлешлер майданға келген болса, Яны бір тараптан Шарқ Түркістан халықы арысығы керіп алған Қытайның хабарчылары яхшы вазиятны қалаймаған қылышқа ұрынуатыды. Бұндақ шарайыт астыда пұрсетні чың тұтып, Шарқ Түркістан давасы қызметіді бошашмай, жапағы чыдап қызмет қылышқа тоғыры келеді. Халықара вазиятның қандақ болушыдың қат иназар Шарқ Түркістан давасыдегі әсли майданымыздың иғып кетмей меңішіміз лазым дегенлерні білдірді. Доктор Абдухалық Уйғур Шарқ Түркістан давасының ақлақ өлчімі темісі сөз қылып, Шарқ Түркістан давачыларда ықылас, сәмимиет ва пидакарлық болышы толымын сөрір. Чүнкі біздің давайымыз бір ибадат, ибадатты ықылас ва сәмимиет болмаса Аллах қобыл қылмайды. Давайымыздың үнімі болмайды дегенлеріні білдірді. Шарқ Түркістан үлімалар бірлікінің муавин раисі Устаз Сирожидин Азизи сөз қылып, Шарқ Түркістан мәселесі халықарады күн тәртіпке келді. Біз даваның игісі, Шарқ Түркістанды қырылып кетіп атқан халқымыздың вәкілі болғанлығымыз үшін біздің үстімізге жүктелген вазипе ығыр. Бошаңлық қылсақ, вазипеміз ада болмайды дегенлерді білдірді. Устаз Абдурахман Жамал мұсылманлардың мәсулиеті темасы сөз қылып, Шарқ Түркістан мұсылманлардың мәсулиеті Шарқ Түркістанды Қытайдың чаңғылдан құтылдырып, Аллаһқа еркін ибадат қыла алатын мұстақил бір дәулетке айландырушының ибарат дегенлерді білдірді. Жамаат арбабы Абдуқадир Япчан Шарқ Түркістан мұстақиллық мәфкурисі темасында тоқталып, Шарқ Түркістан давасында уйғур, қазақ, өзбек деп айырымшылық қылышқа болмайдығанлығын, Шарқ Түркістанның уйғур, қазақ, өзбек, тажик қатарлық бірқанчы қайрындаш милләтнең зимене икәнлегене, һәммәйлән бирлешеп Хытай тәҗавузчыларын қоғлап чыгырышы лазымлыгын белдерде. Кеңеш йыгынында яна суал-җавап мухакима тарихисендә Шарқ Түркістан мустақиллык мәфкурисен шәкилләндерүш хакында үз ара фикер алмаштырылды. Кеңеш йыгыны Өмәр Карааҗымның җитәкчелегендә Шарқ Түркістан халкының Хытай тәҗавузчыларының зулымыдан тизрәк кутылышын, Хытай тәҗавузчыларының һәлакәтен теләп кылынган дуалары белән ахырлашты. Түркиягә мәбләг салган даңлык тиҗаратчы тутқында. Илгәре каналымыздә Шинҗан Роза Хаҗи сауда чәклек şirkәте, Корлы Чиланбаг өймөлекчелек şirkәтенең ак-уфки лидерлары 43 яшьлык Роза Хаҗи Хәмдул белән 37 яшьлык Мәмәт Хәмдулларның Корлыдагы көзге күренгән уйгыр караханчыларыдан икәнлеге ва уларның туткын кылынганлык хәбәрне бергән идек. Һәм дә бу икәйләрнең Төркиядә оқып аткан инесе Өмәрҗан Хәмдулмы партлыган сүкүт программасында акылры хакында гувахлык бергән иде. Хытайның тордагы учур архивлардан Роза Хаҗи ва Мәмәт Хәмдуллар курган өймөлек şirketләренең торбатларын, şirketләрнең тизимгә алдырган вакытларын ва мөнәсәбәтлек испатларын хәзерме тапкыла булды. Булыпмы уларның көп кабатлы кылып Корлының Көнчедәрия буйыгы замаными шәкелдә салдырган Чиланбаг сарыы Корлы шәһәрдәге мәшһүр курылышлардан исәпләнде. Уларның Төркиядәге энесе Өмәрҗан, чоң акси Роза Хәмдулның 25 ел ва кичик акси Мәмәт Хәмдулның булса 15 еллык камакка хөкем кылынганлык хәбәрен алган. Өмәрҗанның белдерүшеге караганда Роза Хаҗиның Өрүмчедә, Корлыда, Аксуда ва Хотанда мы тармак şirketләре бар булып, акине иккелесе асасан үй мүлкчилек белән шөгыльләнгән икән. Якында игәлегән учудырмызга күрә 2015 елда Төркия пайтахты Анкарада Шинҗан Алхут şirketләр гороһи Анкараның Кызылҗы Хаммам районыга 100 миллион долларлык уйгыр милли тибабетенә асас кылган чоң типтәге сәхия күтүнеш мәркәзе курып чыгышка мәбләг салган булып, үз вакытында бу ахбаратларда хәбәр кылынган ва курылыш башланган. Чоң типтәге сәхия мәркәзенең яныда курылдыган дөре заводының хам матди белән тәэминләш өчен шипалык үсемлекләр тереш өчен мо кәң кеткән этизлекләр хәзерләнгән икән. Кызылҗы Хаммам шәһәр башлыгы Мухиддин Гүнай әфәнде мо үз вакытындагы имза мурасымында сөз кылып, бу шәһәрнең курылганлыгының 100нче елында 100 миллион доллардан артык мәбләг сөйләнгән бер завод ва сәхия мәркәзенең район өчен интайн чоң әһмәткә ия икәнлеген белдергән. Ва бу курылышның Анкарагыла эмас, бүтән Төркиягә алайыда хәсс кушыдыганлыгын тәэкидлегән. Нөмәте Төркия турып аткан Өмәрҗан Хәмдулның белдерүчә, бу чоң курылыш планыны кин уның аксы Мәмәт Хәмдул, аксы Роза Хәмдул белән берлектә Әл-Кут şirketidən бүтәнләй үткәзүп алып курылыш башлаган икән. Өмәрҗан Хәмдулның әйтүчә, ике аксының хәксез шәкелдә камакка хөкем кылынышының асаслык сәбәпләрдән беренең Төркиягә мәбләг салган булышы икән. Бу акеине байвачларның яна өрүмчек корлык атарлык чайларда 10дан артык дачы ва өй зимилләре бар булып,
көчмөс мүлктөрдөн башка колудаки 300 миллион юан банк эсебатымы бүтүнлөй тоонутулган. Bu iki elenin Türkiye'deki kuruluş işlerini nazaret kılıp durvatkan ve vatenge kirip çıkıp durvatkan şeriki Abdikerim Muallim'i 2018 yılı vatenge kaydıp şundan bu yan izleriki bulmağın. Mezgür kuruluş örneği 40 mu yani 24.500 kvadrat metre yer setivelini başlanan bulup, kuruluş başlanıp bu haletki kelgende tohtap kalan peti hazırgıca muşu haleti durmakta. Nöbette onların enesi Ömercan Hamdol iki aksi ve onun şerikinin davasını kılış için Xalqaralıq advokat tutqan bolup, bu nahaqçılıqqa qarşı axırgıçı davam qıldığanlıqını bildirdi. Kanada'nın iki parlament əzası Xitayğa qarşı qanun layihəsi sundi. Kanada parlamenti Kengeş Palatasının iki nəfər əzası hökumətinin Magnitski qanununu işqə salıb, Hong Kong bilan Şərqi Türkistanda kişilik hüquqını dəfsəndə qılıb atqan Xitay əməldarlarını cəzalaş toğrusida qanun təklif layihəsi sunğanlıqını bildirgan. Mezgur kanun teklif layihasını Kanada parlamentinin konservatifler partisinden bolgan Kengeş Palata azaları Leo Hyusakos bilen Tan Hayno ötken seyşembe günü oturuğu koygan. Kanada taratkularının ilgiri sürüşçe Kengeş Palata azalarının maksidi bu kanun layihası arkalık baş minister Trudeau'nun rehberlikedeki Kanada hükümetini kişilik hukuk meselesi de Xitay'a kattık polisiye tutuşkan besim işiltişken. Germaniyadaki kişilik hukuk teşkilatı Çinguango qatarlıqlarının Avropağa kirişini çekleşini talep kıldı. Xatir asıdaki Xalıqlar Cemiyeti namlıq Germaniya kişilik hukuk teşkilatı bayanı deylan kılıp, Avropa İttifakını Xitayının atalmış Şinjan hüccetlerine inkas kaytırışka, Mezkur teşkilatının yakında eylan kılgan bayanatı da takitlenişçe, Avropa İttifakı yukarıqı Xitay əmeldarlarına sayahat çeklemesi ve maliye imbargosu kuyuşu gerekirken. Bayanata atalmış Uyghur Abnum Rayoluk Partikum Sekretari Çinguango, Şunlıqla Siyasi Qanun Komitetinin sabıq sekretari Chu Haylun, onun ornını basqan Wang Junjun qatarlıqlarının Avropağa kirişige yol qoymaslıq talep qilinib, bu şahıslarının Şarkı Türkistan'daki Müslümanlarını bastırışta zor cevapkarlıqı barlıqı bildirilgen. Bayanatı təkitlenişçe, eğer Avropa İttifaqı kişilik hukukunu xorluğucularının kılmışını sürüştürüşte ciddi bolsa, Xitayning atalmış Şinjan hüccetlerine ciddi muamili kılışı gerekken. Mezkur bayanat Avropa Komissiyasının yeni reisi, Sabık Germaniya Devlet Müdafiye Ministeri Ursula von der Leyen Avrupa Komissiyasının reislik vazifesine oturuşunun harpisi elan kılınğan. Ursula von der Leyen ilgiri Xitayğa qarata qattıq qol bulduğanlığının bişartını bergen. Kazakistan iki nəfər Kazak siyasi panahlıq teligücünü Xitayğa qaytırıp berdiğanlığını bildirdi. Kazakistan Devlet Bihaterliki Komiteti 6 dekabr günü Kazakistan'a kaçıp çıkıp siyasi panahlıq soruğan iki nəfər Kazak siyasi panahlıq ilticacısını Xitay'a kaytırıp berdiğanlığını elan kıldı. Kasir Musakhan ve Murağır Alim oğlu isimlik iki Kazak siyasi ilticacısı yakında videoda çakırıq elan kılıp, özlerinin çigradın kanunsuz ötüp Kazakistan'a kaçıp çıkanlığı, Kazakistan'ın özlerine siyasi panahlıq berişini talep kılgan idi. Onlar özlerinin Şarkı Türkistan'da Xitay dairelerinin tutkun kılışı ve kıyın kıstaklarına uçurganlıqını elan kılgan idi. Lekin Fransiya agentliğinin haber kılışı, Kazakistan Devlet Bihaterlik Komitetinin muavin başlığı Darhan Dilmanov cümə günü YouTube kanalda söhbət elan kılıp, pat arada ekildiğin sottinkin bu ikkaylanın Kazakistan'da kılış mümkünçiliki yok diyen. Eğer Kazakistan bu ikkaylanı Xitay'a rastırlı ötküzüp berse, bu onların Kazakistan'a kaçıp çıkıp panahlıq soruğan Şarkı Türkistan'da oturuşluk yerlik milletlerine tuncu kıtım Xitay'a ötküzüp berişi bulmaydıken. Kazakistan 1990 yıllardan beri Nurgun Uyghur misafirlerini tutkun kılıp Xitay'a kaytırıp berip gelgen. Fakat Xitay'nın 2017 yılı başlanan keng kölemlik tutkunu da Kazaklarımı tutkunga uçurgan deyken, bu sebke ularımı kıytılışkı başlayan. İlgiri Kazakistan hükümeti Kazakistan'a kaçıp çıkan Sayragul Sautbay isimlik bir lager terbiyecisi Kazak ayalını Çigradın kanunsuz giriş bilen ayıplab sotlığan idi. Gerçi Sautbay Sayragul kuyup berilgen bolsa mı, lekin Kazakistan onunğa siyasi panahlıq berişini rad kılgan ve ahire onunğa bu yıl Şivisiya siyasi panahlıq bergen idi. Fransiya agentliğinin haberde kayıt kılışça Darhan Dilmanov, Kasır Musakhan ve Murağır Alim oğlu hakkıda yana bu ahvalda biz onlarını Xitay Xalq Cumhuriyeti'ye ötküzüp berimiz diyen. Amerika hükümeti ve Xalqara kişilik hukuk teşkilatları başka devletlerini Şarkı Türkistan təvəlligideki her qandaq bir yerlik millet musafirini Xitay'a kaytırıp vermesine çağırıp gelgen idi.
Hürmetli televizyon görüşler, şuna kadar bugün haberlerimiz müşahede ahırlaştı. İnşallah ayetki haberimizi görüşkisi eslerine Cenab-ı Allah tapşırımız. Şuna kadar program ahırda ekran arkasındaki barlı hizmetleşlerime köptün köp rahmet edin. Selamun aleyküm ve rahmetullah.